Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Xoş gördük sizi. Xoş gördük sizi Azərbaycan Televiziyası Mədəniyyət kanalının bu gözəl verilişində. Biraz təvazökarlıqdan uzaq da olsa deyim ki, həqiqətən də günlərlə çalışırıq. Bütün heyətimiz, bütün komanda, bütün bax bu gözəl musiqiçilərimiz sizə layiq, Azərbaycan musiqisinin, Azərbaycan mədəniyyətinin adına layiq bir proqram sizə təqdim eləyək və düşünürük ki, inşallah, inşallah elə bu yolda da yürüyərik. Təbii ki, əziz tamaşaçılarımız, təqdir sizin. Bugün ilk buraxılışımızı sizə təqdim edirik. Bir balaca həyəcanlı olsam da, həyəcanımı mənim bağışlayın əziz tamaşaçılarımız. İlk olaraq istəyirəm ki, bu gözəl musiqiçilərimizi sizə qeyd edeyim. Hər zaman olduğu kimi şərqin bərqi, amma kiçik bir heyətlə bugün burada iştirak edir. Azərbaycan musiqisində, Azərbaycan estradasında, vokal sənətində, klassik musiqimizdə fərqi yoxdur. Bizim musiqimizin çox gözəl janrları var. Bu janrların çox gözəl ifaçıları, musiqçiləri, xanəndələri və sazəndələri var ki, bu proqramda istəyirik həmin ifaçılarla, həmin sənətkarlarla sizi mütəmadi olaraq görüşdürək. Layihəmiz haqqında sizə kiçicik bir ipucu verim, kiçicik bir məlumat verim ki, nəinki gözəl ifaçılarımızı, yəni səhnəmizdə, musiqimizdə öz çəkisi olan müxtədil ifaçılarımızı, hətta biz zaman-zaman gənclərimizə də yer ayıracaq, gənc ifaçılarımıza da yer ayıracaq. O ki, qaldı verilişimizin adına, yəqin ki, başlıqdan gördünüz. Mən istəyirəm ki, əziz tamaşaçılar, bu ad haqqında sizə danışım. Əslində, ad özü danışır. Danışır musiqi adlanır bizim layihəmiz. Azərbaycan musiqisinin, eləcə də zaman-zaman dünya musiqisinin gözəlliyinə biz valeh olacaq. Təbii ki, gücümüz nisbətində gələn qonaqlarımızın ifası ilə. İlk qonağımızı sizə təqdim edeyim, əziz tamaşaçılar. Çox düşündük, daşındıq, hansı bir ifaçını çağıraq ki, ilk verilişimiz ayağı sayalı olsun, ilk verilişimiz uzun ömürlü olsun və həm vokal sənətində, həm estradamızda, həm də opera və balet teatrında sevilən ifaçımız və Azərbaycanın çox gözəl səslərindən birini istəyirəm, bugün bura dəvət edeyim. Hüzurlarınızda ona təşəkkürümü bildirirəm və çox böyük məmnuniyyətlə istəyirəm, söyləyim ki, bugünkü qonağım, ilk qonağım Azərbaycanımızın xalq artisti Azər Zeynalovdur. Gəlin Azər mən, xoş gördük sizi, xoş gəlmişsiniz. Buyurun. Zümzüme ede ede, kündeni düze düze. Anam çörek yapırdı, tendirden od yağırdı. Anam çörek yapırdı, tendirden od yağırdı. Anam çörek yapırdı, tendirden od yağırdı. Çağlarımı qaytar mənim ömrümə, qaytar mənim ömrümə. Seyirdi, tendir tüstüleyirdi. Anamın yanakları laleye benzeyirdi. Güneş gülümseyirdi, tendir tüstüleyirdi. Anamın yanakları laleye benzeyirdi.
çağlarımı kaytar benim ömrüme, kaytar benim ömrüme. Yadında mı ayana, yadında mı ayana, mənə çörək yapardın. Qorxardım yıxılarsan ətəyindən tutardım. Qurban olum ayana, nola zaman dayana. O günün həsrətilə qoyma ürəyim yana. Mənim ay güllü anam, gümüş saçlı ay sonam. Yenə qala təndiri, o anı qaytar geri. Təşəkkür edirəm Azər bəy. Mən təşəkkür edirəm. Mən təşəkkür edirəm sizə və çox şadam ki belə bir veriliş açıldı. Özdə Rəşad onu deyim ki, verilişi musiqiçi aparanda bu daha gözəl olur. Çünki musiqiçinin verdiyi suallar tamam başqadır. Musiqiçinin o qonağı ilə davranışı tamam başqadır. Bilir ki nədən söhbət gedəcək, nə sual verəcək. Mən inanıram ki, çox uğurlu bir veriliş olacaq. Çox sağ olun. Çox xeyirduamı da öncədən verirəm. Xeyirduanı bax belə bir gözəl müxtədir ifaçımızdan, sənətkarımızdan eşitmək çox xoşdur. Azər bəy, minnətdaram ilk verilişdə şərəf vermişsiniz bizə. Xoşdur mənim. Buyurun, əyləşin, bol-bol söhbət edin. Buyurun. Azər müəllim, çox gözəl mahnıdı ya bu ya. Bu mahnı Tahir Əkbərin. Elə buradan başlayaq. Tahir Əkbərin musiqisidir, sözləri Eldar Əlinin. Və Tahir Əkbər bu mahnını mənə göstərəndə o dəqiqə vuruldum bu mahnıya. Mən çalışıram ki, az oxuyum həmişə. Amma keyfiyyətli musiqi olsun. Vaxtımı çox həsr eləməyim belə, yəni yersiz musiqilərə. Amma Tahir Əkbər çox istedadlı bir insanıdır. Allah ona rəhmət eləsin. Nə yazıbsa və mənə təqdim eləyibsə, hamısı yüksək səviyyədə olub. Hamısı da belə insanların da ürəyindən xəbər verən musiqi olub. Bir də Azər müəllim, yəqin ki, mənə razı olarsınız. Bu bizim bəstəkarlarımızda, əlaxsus Üzeyir Hacıbəyli məktəbindən bəhrələnən bəstəkarlarda belə bir özəlliyi olub. Mən deyərdim ki, belə bir lütf olub da. Yəni, bax, bu mahnını eşitdik biz. Mənə bir anlıq elə bir gəldi ki, bu mahnı sizin öz ürəyinizdən qopan tonlardır, öz ürəyinizdən qopan bir ahəngdir. Çevirmişsiniz nəğməyə, o şeiriyyatı çevirmişsiniz musiqiyə. Yəni, bəstəkarlarda belə bir şey var, doğru ünvanlama. Bu mahnı kimdə daha yaxşı anlar? Çünki mən o vaxt yadımda da Zeynəb xanımın bir kitabı çıxmışdı. Bəli. O kitabda qeyd edir ki, Rəşid Beybutovun Cangir Cangirovun musiqisi olan ana mahnısı bir zamanlar çox belə fırtına kimi əsməyə başladı. Mahnılarda da belə bir var. Düşür, sevilir və yadda qalır. Müəyyən zamandan sonra yenidən ikinci həyatını qazanır və yaxud üçüncü həyatını qazanır. Nəsillər keçdikcə Zeynəb xanımın kitabında qeyd edir ki, mən istədim bu mahnını oxuyum, başvurum bu mahnıya. Sonra gördüm, yox, toxunmasam daha yaxşı olar. Yəni, ifaçı öz gücü nisbətində bir mahnı ortaya səy gətirəndə və yaxud bəstəkar bu mahnını doğru ünvanlayanda, kim ünvanlayanda, məncə elə uğurun yarısı budur. Sizin bu səhnədə ifaçılıqdan əlavə pedagoji fəaliyyətiniz də var. Yəqin ona görə bu fikirdən rəhbər tutaraq deyirsiniz ki, çox istəmirəm vaxtımı sərf edeyim, yox? Bəli, işimiz çoxdur həqiqətən. Mən həm opera balet teatrında çalışıram, həm pedagoji fəaliyyətindən kafedra rəhbəriyəm. Milli konservatoriyyə vokal kafedrasının rəhbəriyəm, milli vokal kafedrasının. Azərbaycan Dövlət Televiziyasının solistiyəm, buranın da tədbirlərimiz var, olur. Hər dəfə çıxış edirik. Ona görə də vaxt doğrudan da çatmır. Vaxt özdə, bilməm, valla, tək mənə yəqin belə gəlmir, hamıya belə gəlir ki, zaman tez uçur. Son zamanlar yaman vaxt çatdırmaq mümkün olur. Səhər açılan kimi axşam düşür. Ona görə də
çalışırıq ki, o vaxtdan səmərəli istifadə eləyək və lazımlı işlərə həsr eləyək. Çox doğrudur. Bəziləri deyir ki, bu yaşına əlaqədardır. Yəni, insan müəyyən yaşdan sonra o zamanın necə tez keçməyinə varır. Daha sürətli, hə. 50 yaşına varır. Çatanda sürət 50-yə çatır. Mən 50 demədim, siz deyirsiniz. Misal üçün deyir. Bu siz necə əlaqələndirir? Doğrudan orada bir yaş söhbəti var, yoxsa ki, elə bu zamanın gəldişi deyir. Amma gənclər də bu sözü deyir. Bir mistik hava. Gənclər də deyir bu sözü. Mən tələbələrim də deyir bu sözü. Düz. Ki, zaman tez keçir. Yəqin ki, bu artıq yaşla yox, bu zamanın dövrün gərdişidir. Azər müəllim, mən istəyirəm ki, bizim proqramda ilə sizinlə söhbət eləyəndə də danışdıq, əsasən musiqi danışsın. Yəni, proqramın adına uyğun olaraq. Çox gözəl ad qoymuşsunuz. Ümumiyyətlə, bu Mədəniyyət kanalında, Azərbaycan Dövlət Televiziyasında çox gözəl adlar rast gəlirəm. Məsələn, Vətən, Oxuyur Vətən. Çox gözəl layihədir. Mən özüm də orada bir neçə dəfə Azərbaycanın tapdaqdan, düşmən tapdağından azad olmuş rayonlarına gedib çəkiliş eləmişik orada. Özür, bu mahnı yeni versiyada ifa eləmişsiniz. Bəli. Birinci Qarabağ savaşı dönəmində də oxumuşdur. Bəli. Onda Ruhəngiz Allahverdiyeva, Zöhrə Abdullayeva və mən. Etibar Qasımbəylinin mahnısıdır bizim əziz dostumuzun. Allah rəhmət eləsin ona. Çox istedadlı bir insanıdır, çox istedadlı. Oyla çox işbirliyiniz oldu. Çox işbirliyiniz oldu. Bir çox mahnılar işlədiniz. Bəli, bir neçə mahnılar işlədik. Hətta televiziya çıxışlarımız oldu, Heydər Əliyev Sarayında konsertlərimiz oldu. Sonradan artıq mən bu mahnını tək də ifa etdim. Çox gözəl alındı bana, çox gözəl alındı. Çox sağ olun, çox sağ olun. Dün oyunlarda da biz elə səhər çağında bu mahnı ilə başladıq. Biraz aydın çağırgahdır, biraz səsləyir insanı. Yəni, verilişi də belə mahnı ilə başlamaq oradan insana xoş təsir edir. Azər müəllim, ümumiyyətlə, istər patriotik mahnı oxusun, bu və ya digər mövzuda oxusun. Azər müəllimin səsində bir Azərbaycançılıq var. Bir Azərbaycançılıq hökm sürür o ifa eləyəndə, mən belə deyərdim. Bəlkə mənim adımdan əmələ gəlir o. Azər müəllim, doğru dediniz. Vətənimizin adı ilə bağlıdır sizin isminiz. Bu da çox gözəldir, bəli. Hər birimiz vətənə bağlı insanlarıq. Patriotik mahnılar da ifa edirik, sevgi mahnıları da ifa edirik. Amma bunların hamısında bir vətən var. Bu mahnıların hamısında elə vətən görünməlidir də. Nə üçün? Çünki musiqinin ünvanı olmalıdır. Bəli. Hər bir musiqinin vətəni görünməlidir. Məsələn, Azərbaycan mahnısı elə Azərbaycan melizmləri ilə ifa olunmalıdır. Əgər onun o incəlikləri olmasa, o Azərbaycan mahnısı olmaz. Ona görə də hamımız belə də ifa eləyirik, belə də borcumuzdur. Mən sizin fikirlərinizdə bir əlavəmi deyəyim icazənizlə. Bu ifalarda istər-istəməz o vətən təəssübkeşi özünü göstərir. Bu və ya digər şəkildə. Onsu da musiqimizdə bu var, melizmlərdə bu var, nə bilim, müəyyən incəliklərdə bu var. Yəni, sərraf tamaşası artıq özü götürür bu istəyini. Tamamilə deyil. Əlaxsus sizin kimi gözəl ifaçılarda. Sizin repertuarınızda ən çox sevdiyi mahnı var. Yəqin ki, tamaşaçılar mənə razı olar. Emin Sabitoğlu bəstəsidir, Şükriyə mahnısı, Əhməd Cavadın sözlərindədir, səhv eləmirəmsə. Allah o sənətkarlarımıza, ədiblərimizə rəhmət eləsin. Amin. Siz də bax, bu mahnı ilə onları yaşatmışsınız. Azərbaycanımızı, Azərbaycanın sənətini yaşatmışsınız. Azər müəllim, vaxtı sırası məqamı gəlibsə, olarmı Şükriyəni biz sizdən eşidək? Mənim gözlərim üstə böyük məmuniyyətlə sizə zəhmət verəcəyəm. Şərqin bərqi. Çox gözəl ad qoymuşsunuz. Çox sağ olun, təşəkkür edirəm. Bir gül sən dərmişəm gənclik bağı. Çiçəyim dərmərəm sənsiz kamaldım ömrümün oğlan çağına bir bağa bahçaya sən
dermişem gençlik bağına. Bir gülü çiçeği dermerem sensiz. Kam aldın ömrümün oğlan çağına. Bir bağa bahçeye girmerem sensiz. Şükriye tali, şükür Hudaya. Gördüğüm doğru mu yoksa bir röya? Dolu yüreğime bu tatlı hülya. Yaşayabilmerem bir kere sensiz. Şükriye tali, şükür Hudaya. Gördüğüm doğru mu yoksa bir röya? Dolu yüreğime bu dağlı hülya. Yaşayabilmerem bir kere sensiz. Seninle gezerim elden elemen, batarım çıkarım selden selemen, düşerim ağza dilden dilemen, yaşayabilmerem bir kere sensin. Seninle gezerim elden elemen, batarım çıkarım selden selemen, düşerim ağza dilden dilemen, yaşayabilmerem bir kere sensiz. Şükriye yoksa bir röya, dolu yüreğime bu tatlı hülya. Yaşayabilmerem bir kere sensiz. Şükriye taliyim, şükür Hudaya. Gördüğüm doğru mu yoksa bir röya? Dolu yüreğime bu tatlı hülya. Yaşayabilmerem bir kere sensiz. Aferin, aferin Azer Bey. Teşekkür ederim. Ben o ekranlar karşısında eyleşen tanışmalarımızın algısını hissediyorum. Valla çok, çok sağ olun, çok sağ olun aziz müzikçilerim. Azer Bey'in bu mahnının o orijinal versiyası başkadır ama indi okuduğumuz akustik versiyada bu müzikçilerin müşahidiyle tam farklı havadır. Çok sağ olun, minnettarım. Sağ olun. Emin Sabitoğlu bestelerini deyirəm, böyle hazır kalkmışken devam edeyim belki. Niye de olmasın?
Gəncədən gəlirəm. Ay, nə gözəl. Minordan keçirik majora. Çox gözəl. Gəncədən gəlirəm, yüküm xurmadır. Gəncənin yolları burma burmadır. Gəncədən gəlirəm, yüküm xurmadır. Gəncənin yolları burma burmadır. Gəncədə bir qız var, teli durunadı. Sulara sən axma, mən axım deyir. Gəncədə bir qız var, teli durunadı. Sulara sən axma, mən axım deyir. Ay deyir, vay deyir. Sulara sən axma, mən axım deyir. Ay deyir, vay deyir. Sulara sən axma, mən axım deyir. Gəncədən gəlirəm, yüküm çiçəkdir. Gəncənin gülləri ləçəkdir. Gəncədən gəlirəm, yüküm çiçəkdir. Gəncənin gülləri ləçəkdir. Gəncədə bir qız var, adı çiçəkdir. Gəncədə bir qız var, adı çiçəkdir. Quşlara sən uçma, mən uçum deyir. Quşlara sən uçma, mən uçum deyir. Ay deyir, vay deyir. Sulara sən axma, mən axım deyir. Ay deyir, vay deyir. Ceyrana sən qaçma, mən qaçım deyir. Ay deyir, vay deyir. Sulara sən axma, mən axım deyir. Deyir, vay deyir. Sulara sən axma, ceyrana sən qaçma. Günəşə sən çıxma, mən çıxım deyir. Ay Azər müəllim, çox sağ olun. Təşəkkür edirəm. Buyurun, mən gəlin, söhbət edirəm. Çox da istəmirəm sizi yorum, amma hazır elə siz buradaykən deyirəm, mahnılar gəlsin. Bu Emin Sabitoğlu'dan iki mahnını çox bəli. Gözəl, məncə yerinə düşdü. Təzə mahnılar yazılır, təzə mahnılar öz yerində. Bunlar mütləq və mütləq olmalıdır, amma ifaçıların repertuarında elə mahnılar var, elə bəstələr var ki, sizdə də hamısı gözəldir. İnanın səmimiyyətimə, ilk mahnı oxudunuz, biraz apardınız. Məni o tonlara toxunmaq istəmədim. Anamın yapdığı çörək, təndir. Mən bibimin deyərdim. Biz şəhər evindəki böyümüşük. Amma kəndə gedəndə atamın bibisi həmişə bizə çörək hazırlayırdı. Kəndin o başından artıq qoxusu gəlirdi. O bacalarda ki, çıxırdı, pisdi. Çörəyin öz qoxusu. Özdə, hər xanımın öz əlinin tamı olurdu ya. Bibi başqa cür yapırdı. Bibinin gəlini başqa cür yapırdı. Nəsə, istəmədim o çox tonlara toxunum. Deyirəm, elə musiqidən danışırıq, bu bəstəkarlardan danışırıq. Bir az əvvəl siz dediniz, ansamblinin adı istəyirəm, bir balaca açıqlama gətirim. İstəmirəm, verilişdə belə qaranlıq məqamlar qalsın. Bəli, bəli, tamam. Neçə il bundan qabaq, Azər müəllim? Deməli, İslam həmrəliyi oyunları keçilirdi Azərbaycanımızda. Və mən də düşündüm, daşındım, dedim, bir ifaçı kimi, bir vətəndaş kimi bu işdə bir qatqılarım olsun, necə deyərlər, türklərin bir gözəl təbiri var. Musiqçilərimizi yığdıq, çox gözəl bir konsert ortaya ərsəyə gətirdik, gələ Mədəniyyət kanalında da tez-tez gedir efirə və İslam coğrafiyasını əhatə edən bir repertuar hazırladım. Bir halda ki, İslam həmrəliyi oyunları keçirildi Azərbaycanda, çox qonaqlar gəlirdi. Onlara bir həm jest olsun, həm bu işdə bir qatqılarım olsun və bu heyətlə düşündük, daşındıq, həm ansamblimizin adını qoyduq Şərqin Bərqi, həm qarşıda bizi Cümhuriyyətimizin 100 illiyi gözləyirdi. Fikirləşdim ki, Azərbaycan elə bir ölkədir ki, Şərqdə bir çox ilklərə imza atıb. Yəni, bunun xırdalıqlarına varmaq istəmirəm. Bilirsiniz, tamaşaçılarımız da bilir, əlaqsız sənətsevərlər bilir. Bəli, bəli. Dedim, elə Şərqdə ilk parlayan ölkə kimi ilk demokratik bir cəmiyyət olaraq, cümhuriyyət olaraq Azərbaycanımızı nəzərdə tutdum, Şərqin Bərqi deyə heyətə bu adı çox verdik. Çox gözəl, çox həm gözəl də bu adı. Kanun alətini nəzərdə tutdum ki, Şərqin ən aparıcı alətlərindən biridir tamamilə bu kanun aləti. Ona görə ansamblimizin adını qoyduq Şərqin Bərqi. Çox gözəl eləmişsiniz və gözəl də ifaçılardır.
Hər birini mən tanıyıram. Gözəl də ifa edirlər. Mən belə hesab edirəm, elə sizlə sona qədər bir yerdə olacaqsınız. İnşallah. Və gələn qonaqların hamısı yəqin ki, burada canlı ifalar eləyəcəklər və hər biri də peşəkar musiqiçi olaraq onları müşahidə eləmək, peşəkar eləməlidir də müşahidəti. Bəli. Doğru deyirsiniz. Və seçim də çox gözəldir. Siz sağ olun, Azər müəllim. Çox sağ olun. Mən söhbətimizi hansı məcraya istəyirəm yönəldim. Bu proqramı hazırlaşırken sizin haqqınızda müəyyən məlumatlar oxudum. Elə həmkar dostlarla, yəni televiziyada jurnalist dostlarımızla biraz fikir mübadiləsi elədik. Sizin türkçülük naminə, türk dünyası naminə bir çox mükafatlarınız var, bir çox ödülləriniz var. Bu haqda biraz söhbət eləmək istərdim sizinlə. İlk olaraq nə zamandan başladı bu? 95-ci ildə. Aa, 95-də. Hətta onda bir Avropa Türk İslam Cəmiyyəti vardı. Aha. Onun qızıl medalına mən layiq görülmüşdüm. Qızıl medal almışdım. Sonradan uzun illər keçdi və Türkiyənin bir neçə daha başqa mükafatlarını aldım. Məsələn, Türk Soyun 20 illiyində bəli, onun mükafatını, medalını almışam. Sonra bu dəqiqə yadıma salım. Türkiyənin təsis etdiyi Əhməd Cavad üçün bir medal onu almışam. Sonra bir Türkiyənin bir medalı da var. Məndə yəni xatirimdə olanlardan bu dəqiqə deyəcəm. Onu da təxminən bir 2 il bundan qabaq pandemiyadan öncə, daha doğrusu pandemiyadan öncə onu mənə verdilər. O da sənət adamlarına verilən bir ödülüdür. Türk qardaşlarımız gəlib Bakıda ilə təqdim etdilər. Çox böyük bir təntənəli bir görüş oldu. Orada təqdim bir neçə mükafatlarım var Türkiyə ilə bağlı. Türkiyə bizim canımız, ciyərimizdir. Bizim əziz dostumuz, əziz qardaşımızdır. Eyni millətik. Bunu heç kəs dana bilməz, heç kəs inkar edə bilməz. Təbii, biz eyni kökdənik, kökə bağlıyıq, eyni kökə bağlıyıq. Və bizim elə o qəhrəman türkçülüyümüz 44 günlük savaşda da özünü göstərdi. Biz qəhrəman türk övladlarıyıq. Olduğumuzu bir daha sübut edirik. Bəli, biz bizim döyüşçülərimiz, rəşadətli döyüşçülərimiz başda Ali Baş Komandanımız olmaqla bizi müəyyən o üz qaraçılığı ki vardı, onlardan xilas etdi. Biz hər birinə bu insanların öz dərin təşəkkürlərimizi bildiririk. Rəşad, sən bilirsən ki, biz xarici ölkələrə gedirik, gəlirik, elə bir yerdə də olmuşuq, hansısa ölkədə səhv eləmirəmsə. Yol yoldaşı da olmuşuq. Bəli. Təsadüfən, belə hava alanda. Bəli, amma xarici ölkələrə gedəndə xüsusilə bir hardasa bir narahatçılığımız vardı. Azərbaycan övladları bu cavabı verdilər. Biz o baş ucalığı çox əldə doğru etdik. Deyirsiniz. Çox doğru deyirsiniz. Biraz zaman aldı amma görünür elə vaxtı bu vaxtı imi. Çünki bəli, hər şeyin öz zamanı var. Komandarımız da dəfələrlə qeyd elədi. Nəyin nə zaman həyata keçməsi bu təbii ki bizdən asılıdır. Biz də öz gücümüzü göstərdik. Azər müəllim, mən türkçülük deyəndə istəyirəm bir məqamı xatırladım. Maşallah danışırıq, elə söhbətlərimiz üst-üstə düşür. Elə pandemiyadan əvvəl bir mahnı yazıldı mənim üçün. Mən ümumiyyətlə bu türkçülük dedim, biz sənət adamlarının bu həmişə necə deyirlər, həssas məqamı olub. Sovetlər Birliyindən bəli olub. Mən bunu valideynlərimdən eşitmişəm, hansı ki burada da çalışıblar. Böyük musiqiçilərimizdən eşitmişəm, həmişə maraq olub türk dünyasına, onun musiqisinə, onun ədəbiyyatına, onun şeiriyyatına və s. və ilaxır. Və o zaman dərgilərdə də çıxırdı. Məsələn, Rəfiq Zəkə Xəndanın İstanbul görüşləri elə həvəslən oxuyurdum. Ona görə Uldu jurnalına yazılmışdım, oxuyurdum. Onun türk dünyasının sevilən isimləri ilə görüşü. Hamısı birər-birər sətirlərdə çox gözəl qeyd eləmişdi. Rəhmətli gözəl şairimiz. Allah rəhmət eləsin. Nəsə, bilmirəm, o işin içində böyüyə-böyüyə, o tərbiyə ala-ala türk musiqisinə mənim də marağım artdı və kanunu seçdim. Və zaman-zaman repertuarımda türk musiqiləri daxil edirəm. Amma sözünüzə qüvvət, Azər müəllim, pandemiyadan biraz əvvəl bir sevilən bir xanım bəstəkarlarımızdan biri var. Yəni, həvəskar olaraq bu işə baş qoşub, amma çox da gözəl alınır. Onun bir mahnısını oxudum mən. İlk olaraq oyuna başladıq. Adlanır Kanatı Kırıq Quş.
Türkçe Türkçesinde sözleri, Azerbaycan Türkçesinde değil. Elə Şur məqamında, Türklərə deyirəm, Uşaq məqamında çox gözəl bir, maraqlı bir əsərdir. Bir dəfə dedim ki, yox, Azerbaycan bəstəkarının əsəridir, Azerbaycan mahnısıdır. Belə Fidan xanım dedi, yox, mən dedi, Türk mahnısı yazmışam. Bir Azerbaycan Türkü olarak. Həm sözü, həm musiqisi, inandırım sizi, Azər müəllim, elə rəvandı ki, mən bu mahnını oxudum və qulaq astıq bu mahnıya, dedi ki, bu mahnıyı dinləyəndə, bu mahnını, istər-istəməz o Minarələr şəhəri insanın göz önünə gəlir. O boğaz, hansı ki o dövrü yaşamamışıq, təbii ki o Osmanlı dövrünün intibah zamanı gözümüzün önünə gəlir. Ona görə də klipi elə orada çəkdirdik. İstanbul'da çektirdi. Fuad Əlişov, mənim dostum, klipmaker, o ortaya şey getirdi. Maraqlı bir iş alınıb. Mən icazənizlə istərdim həmin mahnını musiqçilərimizdən bir yerdə çok güzel. İfa edeyim. Gel sevdalım beni eyvah.
uzaklara, dağlara, rüzgarlara güvenmem buralara. Gel sevdalım benim ol, gel sevdalım benim ol. Azər müəllim, bak bu mahnı belə yarandı. Təbrik edirəm, təbrik edirəm bu mahnı. Məni ruhan elə İstanbul'a apardı. Mən ümumiyyətlə İstanbul'u çox sevirəm. İndi həm tədbirlərə gedib gəlirik, həm də elə olur ki, istirahət zamanlarında da orada oluruq. Çox sevirəm İstanbul'u. Bu mahnı mənə apardı İstanbul'a. Çox sağ olun. Biraz şəhər özü də belə əsrarəngiz gözəlliyi var. Mahnılarda özü də mən hərdəm deyirəm, məsələn, söhbət əsnasında İstanbul da xoşbəxt şəhərdir, Bakı da. Çünki şəhərinə çox mahnılar var. Elə İstanbul'un da şəhərinə, Bakımızın da şəhərinə. Bu mahnında bir şey xoşuma gəldi. Biz o vaxt klipin çəkəndə mənim adımla bağlı Fuad dedi ki, buradan gəl çıxış eləyək. Nəsə mənim adım istəmirəm çox təfsilatlara varım. Rəşad Nuri Güntəkinin o əsəri, Çalıquş əsəri o zamanlar Sovet İttifaqında, deyin ki, Azərbaycanda. Özə Rusça idi bu əsər. Mənim dayım Nazim Hikmətlə görüşdə, bu Moskvada, Türk tələbələrlə görüşdə bu kitabı ona hədiyyə edirlər və o kitabı da oxuyur və işləri gətirir ki, mən oluram. Deyirlər ki, uşağa Rəşad adım verək. Deməli, oradan gəlib. Oradan gəlib, bəli, oradan gəlib. Fuada danışdım bunu, dedim, mən bunu bir senariya salam. Biraz Çalıquş əsərindən də var, sevdiyim xanımın indi klipi. Yəqin evdə indi maraqlanarsınız, əgər baxarsınız, belə bir şeydir ki, biz görüşmüşük bir neçə il sonra, bir 5-6 il sonra yenidən təkrar görüşürük. Yəni o zaman ayrılmışıq və qızımızın da adı, xanımın da adı Fəridədir. Bütün bunlar hamısı telefon zəngində vaqe olur, yəni bizim diyaloglarımız. Gördüyüm senaryo yazırlar, Çalıquşu, Çalıquşunun özəlliyi, nə bilim, o əsərlə biraz bağlayırlar. Dedim, Fuad, Türkiyədə Çalıquşu var, hələ 2019-cu ildə. Dedim, bizim Azərbaycanımızda, bizim Qarabağımızda da xarı bülbülümüz var. Mən istəyirəm, bu xarı bülbünə əlaqələndirək bunu. Elə bir nəsə, mən sənət olaraq baxışlayım, mən Azər müəllim, bu ifadəni işlədirəm yanınızda. Bilmirəm, hiss elədim bunu, ya duydum bunu, ya siz dediyiniz kimi biz cavab veririk bu işlə bağlı, sözümüzü deyirik. Elə bir gəldi mənə belə ki, Çalıquşu öz yerində biz xarı bülbülü də bura salaq. Senari də var orada, xarı bülbülün öz sevgisi uğruna, özünü oda vurmağı, özü o tikanlığa vurmağı. Bu senari də qeyd olundu. İş elə gətirdi ki, üstündən bir il keçdi, biz xarı bülbülümüzə qovuşduq, biz Şuşamıza qovuşduq, bizim azad Qarabağımıza qovuşduq. Hələ orada inşallah biz bir neçə il keçəndən sonra, yox, bir neçə il yox, hələ bu zaman sürəti ilə, çox böyük sürətlə keçir hər şey. Orada olan abadlıq, ora rifah, ora həyat işıq sürəti ilə gəlir. İnşallah irəliyən illərdə daha gözəl olacaq. Mən də sevinirəm ki, 2019-cu ildə mən bunu nəsə gəlib qəlbimə, gəlib ürəyimə. Biz köhnə adamlarda belə bir fikir var, ürəyimə damdı. Elə damdı onu, mən də belə yazdım bu mahnada. Çox gözəl. Çox uğurlu anlam zənnimcə. Çox gözəl, çox uğurludur. Azər müəllim, sizin belə deyək, evladınızla mənim görüşüm olub. Mən istəyirəm onu xatırlayım. Bizim gözəl ifaçılarımızdan biri, Azərbaycanımızın əməkdar artisti Ruhəngiz xanım Musəvinin bir kiçik bir tədbiriydi. Desən, yubileydi, səhv eləmirəmsə. Yadımdadır. Uzun illər bundan əvvəl. Hətta keçən əsrdə. Bəli, bəli. 96-97. 97 bu illər idi. Biz tədbirdə iştirak edirdik. Ruhəngiz xanım dəvət eləmişdi bizi. Mən bir-iki mahnı oxudum, sonra əyləşdim, ifaçılar çox idi. Azər müəllim, siz də oxudunuz orada. Bir də gördük Azər müəllim ifa eləyəndə, bir belə kiçik yaşlarında bir uşaq, Azər müəllimin o belə o fermataları var, orada görək. Eynən o cür. Zal da başladı hər gün gülməyə. Sən demə, Azər müəllimin evladıymış. İsmail, hə. İsmail, bəli. İsmail əslində onun peşəsi rejissorluqdur. Həm Bakıda təhsil alıb, həm İstanbulda təhsil alıb. Peşəsi rejissorluq olsa da, musiqiyə böyük həvəsi də var, duyumu da var. O yaşlardan elə hiss olunurdu. Hə, hə, duyumu da var. İndi Allahın seçimidir də, indi hansını seçər,
gələcəkdə həm onunla məşğul olmaq olar, həm bununla məşğul olmaq. Mənim özüm də ilk təhsilim rejissorluq üzrə oldu. Bəli, bəli. Sonra sən sonra rejissorluq fakültəsini. Elə oldu. Sonra konservatoriya. Musiqi məni dartdı özünə. Hə, sonra İtaliya, hə, sonra bəli, konservatoriyada təhsil aldım. Sonra xaricdə də 2 il oxudum. Ondan sonra da musiqi ilə sırf məşğulam. İndi övladım da Allahın tapşırığı nə olarsa yəqin ki, onu da yerinə yetirər. Mən bir anlıq təsəvvür edirəm, auditoriya qarşısında sizsiz, tələbələriniz əyləşib. Yəqin ki, tələbələrinizə bu səs, incəliklər, səsdə olan nə bilim, diapazon genişlənməsi və yaxud nəfəs alma, vermə, bunlar öz yerində. Amma məncə bu psixoloji, belə deyək, istiqamət daha çox kəsb eləyir indiki zamanda gənclərə, necə deyərlər, təkan verməkdə. Təbii, mən belə deyim də, texnika ilə onlar öz yerində, həm də musiqinin böyük təsir qüvvəsi, musiqidə, ifaçılıqda olan səmimiyyət. Bax, bunların hamısı aşılanmalıdır. Çünki ifa edən insan səmimi olmasa, o səmimiyyəti aşılaya bilməsə, onun oxuduğunun heç bir təsiri olmayacaq. Hər bir o detal, xırdalıq, melizm, bunların hamısı, bütün bu nüanslar, hamısı məntiqə əsaslanmalıdır. Məntiqsiz heç nə olmamalıdır. Məntiqə əsaslanaraq olmalıdır. Və nəticədə çox səmimi bir ifa alınır ki, o ifa böyük bir təsir qüvvəsinə malik olur. Hə, sən təkcə not oxumursan, sən həyat oxuyursan. Mən belə hesab edirəm, müasir yanaşmanın öncül tərəflərindən biri budur. Azər müəllim, çox şad oldum ki, ilk dəfə proqramımıza gəldiniz. Mən də şadam, böyük belə ruh yüksəkliyi ilə mən sizin bu verilişdə oxudum, sizi dinlədim və çox sevindim ki, belə bir gözəl veriliş açılıb. Azərbaycan musiqisinə xidmət eləyəcək, bədii estetik zövqün formalaşmasına xidmət eləyəcək insanlarımızda. Mən belə düşünürəm. Çox sağ olun. Və yanılmıram fikrimdə. Azər müəllim çox gözəl vurğuladı. Biz çalışacağıq elə proqramın əvvəlində də söylədi. Musiqimizin, incəsənətimizin adına layiq olaq. Hər zaman yəni bu yolda olmuşuq. Təbii ki, təqdir əziz tamaşaçılarımızın bədii estetik zövq dediyincə çox doğru buyurdunuz. Bizim zövqlü tamaşaçılarımız hər zaman hər şeyin ən gözəlinə layiqdir. Mən bunu düşünürəm. Azər müəllim, səhnəmdə də vallahi elə sizin bu pedaqoq kimi tövsiyələrinizdən, fikirlərinizdən ilham alaraq deyirəm ki, elə lap kiçik səhnələr olsun, çıxdığımız müxtəlif əyləncə mərkəzinin səhnələri və yaxud saraylarımızda böyük, möhtəşəm konsert salonlarımız olsun. Çalışıram o bədii estetik zövqü qoruyub saxlayaq. Mən görürəm onu hər zaman, Rəşad qardaşım. Sağ olun, Azər müəllim, çox sağ olun. Sonda yenə Azər müəllimin ifasını eşidəcəyik, hansı ki, bir az əvvəl danışdıq. Azərbaycan azadlıqdır, sənə məlhəm, bizə dərman, Azərbaycan çox gözəl bir mahnıdır. Azər müəllim, son aranjmanınız da çox maraqlıdır, tək ifa eləmişsiniz. Hələ Oxuyur Vətən layihəsində də bu var. Həmin versiyanı biz hal-hazırda eşitmək istəyirik. Və bu versiya ilə də Azərbaycan deyərək söhbətimizi hələ Qara Qarayev mahnısı ilə başladıq. Söhbətimizi hələ bax, bu gözəl bir Azərbaycan mahnısı ilə də nöqtə qoymaq istəyirik. Bəli, musiqisi Ehtibar Qasımbəylinin, sözləri Məhəmməd Şəhriyarın. Şəhriyarın, ay nə gözəl. Sağ olun, əziz tamaşaçılar. Könlüm quşu qanat çalmaz sənsiz bir an Azərbaycan Xoş günlərim getmir müdam xəyalından Azərbaycan Könlüm quşu qanat çalmaz sənsiz bir an Azərbaycan Xoş günlərim getmir müdam xəyalından Səndən ayrı düşsəm də mən Eşqin ilə yaşayıram Yaralanmış qəlbim kimi Qəlbi viran Azərbaycan Azadlıqdır bizə məlhəm
sestir ferah odlarınla külelendi başınıza. Bolu bağlı kalacaktır ne bahtacan Azerbaycan. Sestir ferah odlarınla külelendi başınıza. Bolu bağlı kalacaktır ne bahtacan. Dek terk veten olacaktır. El ele ver üsyan eyle. Oyan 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 Azerbaycan. Bize merhem sene derman Azerbaycan. Dünyaya hayasan ol ya tamam ya. Azatlık.